Bakıda taksi xidməti narahat edici hal alıb. Problem çoxdur. Sürücülərlə sərnişinlər arasında yaşanan insidentlər, narkotik istifadəçisindən narkotacirə qədər dırnaqarası taksi xidməti göstərən şəxslərin varlığı, yollarda ağır qəzalara səbəb olan bu və digər məlum hallar. Siyahını artırmaq olar. Bu cür nəzarətsiz qaydada taksi xidmətlərinin artması adı çəkilən sahədə xaosla müşahidə olunur. Bu problemlərin yaranma səbəbi nədir? Yəqin ki, nəzarət mexanizminin olmaması və yaxud bu mexanizmin işlək olmaması. Avtomobil nəqliyyatı ilə müntəzəm sərnişin daşımalarının təşkilini həyata keçirməli olan Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi hansı mütərəqqi işlərə imza atıb? Səhvini görmək istəyirsənsə, aynaya bax deyirlər. Aynada görünən isə budur. İndi bizim digər şəhərlərimizdə taksi xidməti hansı səviyyədədir? Bu, Cənab Prezidentin 2020-ci il yanvarın 15-də sabiq Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Quluzadəyə ünvanladığı sualdır. Bizim indi digər şəhərlərimizdə taksi xidməti hansı səviyyədədir? Cənab Prezident, bu regionlarda biz bu sahəyə daha çox diqqət yetirməliyik. Çünki burada standartlara, tam şəkildə standartlara cavab verməyən nəqliyyat vasitələri var və bu istiqamətdə biz öz işlərimizi aparırıq. Mən sizə tapşırıq verirəm ki, bu işləri ciddi təhlil edin. Hər bir şəhərdə nə qədər taksi fəaliyyət göstərir, taksi avtomaşınlarının keyfiyyəti nə səviyyədədir, təhlükəsizlik necə təmin edilir, hesablaşma necə aparılır. Və biz elə etməliyik ki, bizim bütün ilk növbədə böyük şəhərlərimizdə, ondan sonra bütün şəhərlərdə müasir taksi xidmətləri olsun. Müasir taksi dayanacaqları, sürücülərin hazırlanması, onların tibbi müayinədən keçməsi və hər bir sahədə olduğu kimi bu sahədə də nəqd hesablaşmasından biz kart hesablaşmaya keçməliyik. Taksometrlər quraşdırılmalıdır. Yəni, təkcə Bakıda yox, ilk növbədə bütün böyük şəhərlərdə və ondan sonraki mərhələdə digər şəhərlərdə. Bəli, Prezidentin 11 oktyabr 2021-ci il fərmanı ilə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi adlandırılıb. Nazir də dəyişib, amma Prezidentin tapşırığı qüvvədədir. Bəs yeni yaradılan nazirlik, yeni təyin olunan nazir, nazirliyin tabeliyində yaradılan Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi necə bu tapşırığı layiqincə icra edə bilirmi? Sürücü və sərnişinlərin müsahibələrinə baxsaq, sualın cavabını yox kimi verə bilərik. Yox, heç vaxtı. Səbəb odur ki, Uber-də 50 qəpiyə müştəri aparsan. 4 nəfər minir 50 qəpiyə, amma avtobusu 1.60 eləyir. Bu da qiymət. Avtobus qiymətindən Allah sən köməz. Yəni istəyərdik qiymətə yuxarı olsun. Əlbəttə ki, kim istəməz? 1 manat 60 qəpiyə, 60 qəpiyə taksi olmaz axı. Heç bunun xərci borcunu eləmir. Başqa işimiz yoxdur da ona görə işləyirik. O verir 3 manat yolu, həm onun yarısını özləri götürür. Amma maşının təkəri var, yağı var. Hər bir şey var da. İndi onu fikirləşmək, onlar fikirləşmiş onu. Onlar nağdı pulunu alır, oturur orada. 80 qəpiyə, 80 qəpiyə əziyyət ödəmir. Yox, qardaşım, yox. Biri var ki, yazsın 5 kilometrə yazır 1 manat. Ona nə demək olar ki? Bəs niyə işləyirsiz fəaliyyət göstərir? Məcbur ol. Ha, biabırçılıqdır qardaşım. Həddindən artıq biabırçılıq. 1 manat benzindir. O sərf eləmir qardaşım. Yazıq şoferlər çətinlik çəkir. Allah aşağı qiymətdir. Qabaq qazanırdıq, yəni indi şirkətlər qazanır. Şoferlər də şikayət eləyir. Bəzən xarici görkəmlərindən belə şübhəyə düşürəm ki, yəni kim mən aparır görən həqiqətən məni mənzil başına sağlam çatdıracaqmı? Yəni, ona görə biraz tərəddüdüyəm. Biz müştəri olaraq minəndə belə artıq onları göz ardı eləyirik. Çünki bilirik ki, bu olandır. Yəni ona fikir vermirlər ki, mən siqaret çəkməyim, musiqiyə biraz səslə qulaq asmayım. Biz təkid eləməliyik ki, hə, bunu eləməyin, onda o da çox eləmirik deyəsən. Narazılığım odur ki, bir də görsən zəng vurursan, aqressiv cavab verirlər. Yəni, düzgün vaxtında yerinə gəlmirlər və yaxud da gözləyirsən, ünvanı dəyişirlər, başqa yerə dönürlər. Gən arxasında olanda da elələri var ki, bir də görsən ki, kefli olur, eləsi olur, narkotik maddə qəbul edir, çıxır.
Yəni onlarla çox təhlükəlidir. Narazıçılıq eləyirlər ki, məsəl üçün bu qiymət biz bu qiymətə gedirik. O bizdən asılı deyil ki, onu şirkətlə sürücü arasında olan bir şeydir. Amma onu necə deyim? Gediş eləyənlərə yükləmək istəyirlər. Siqaret bəli, istifadə eləmədiyimə görə, yəni həm də məncə icazə alınsa daha yaxşı olar ki, onlar sizi narahat eləmirsə. Amma belə telefondur falan, təbii ki, narahat eləyir, amma indi insan deyə bilmir də ki, eləməyin bunu. Avtomobil nəqliyyatı ilə müntəzəm sərnişin daşımalarının təşkilinin acınacaqlı durumunu sözlə ifadə etməyə ehtiyacı yoxdur. Paytaxtda taksi xidmətlərindən istifadə, sosial şəbəkələrdə yayılan video məlumatları izləmək kifayətdir. Avtomobil nəqliyyatı ilə beynəlxalq sərnişin və yük daşımaları, ölkə daxili sərnişin daşımaları ilə bağlı problemlər bir ayrı mövzudur. Aynanı parıldatmaq olar, müəyyən formal iclaslar, təbliğat xarakterli video çarxlar da paylaşmaq olar. Reallıq isə göz önündədir. Hərdən ayna qarşısına keçib, əməli fəaliyyətinizə qiymət verin. Nəzarət mexanizmi cərimə tətbiq etmək, yüksək məbləğdə rüsum təyin etmək də demək deyil. Nəzarət mexanizmi funksional vəzifəni layiqincə icra etməkdir.